Fikir verirəm, sosial şəbəkələrdə məni iki məsələ üzərindən vurmaq istəyirlər. Amma alınmayacaq, çünki mənim arxamda Allahım var. Bu məsələlər haqqında ilk və son açıqlamam olacaq. Bu sözləri axşamazı açıqlamasında əməkdar artist Mehriban Xanlarova deyib. Aktrisa hicabı açmasını qınayanlara cavab verib. Xanlarova bildirib ki, işinin xatirinə hicabdan imtina etməli olub. Həc ziyarətinə getmişəm və bu Allahla mənim aramda olan məsələdir. Ziyarətdən sonra hicaba keçdim. Heç bir rejissor məni filmə, seriala dəvət etmirdi ki, hicablısan, olmaz. Heç bir kanal verilişə dəvət etmədi. Məcburiyyət qarşısında qalıb hicabı açdım. Çörək pulum da filmdən, serialdan gəlir. Sual verirəm sizə, nə etməliydim? Əl açıb dilənərdim, yoxsa bəziləri kimi pis işlərlə məşğul olardım? Mən həyatda namusum üçün yaşayıram. Heç kim mənim namusum haqqımda artıq əski söz deyə bilməz. Namussuz qadın olsaydım, bəziləri kimi mənim də villalarım, maşınlarım, milyonlarım olardı. Əziyyət çəkərək öz zəhmətim ilə çörək pulu qazanıram. Mənim alnım Allahın hüzurunda açıqdır. Mehriban Xanlarova daha sonra ARB kanalında aparıcılıq etdiyi verilişində Azərə Vandam adlı qonağı ilə yaşadıqlarından danışıb. Vandam söz söhbətində mənim heç bir günahım olmadan insanlar haqqımda artıq əski yazdılar. Həmin insanları mən Allaha həvalə etmişəm. İnsanların bu məsələni bu qədər qabartmaqlarını anlaya bilmədim. Çünki mən aktrisayam. Apardığım veriliş isə şov proqramı idi. Mən orada oynaya da, idman da edə bilərdim. Nə yaxşı xarici verilişlərə baxanda bəhbəhlə baxırlar. Çox uzağa getmək lazım deyil. Götürək qonşu dövlətlərdən Türkiyəni. Orada yayınlanan şov xarakterli verilişlərdə aparıcılar bir noqqadan çıxırlar və bizimkilər də böyük bir zövqlə baxırlar. Özümüzkilər nəsə edən kimi topa, tüfəngə tuturlar. Mən nə etmişdim ki, verilişimə gələn qonaq şpaqat açdı. Mən də şov olsun deyə onun etdiyi hərəkətləri etdim. Şpaqat gimnastika növüdür. Pis olsa ölkəmizdə təbliğ edilər. Yenə deyirəm, mən aktrisayam. Aktrisanın borcu odur ki, hər obrazı məharətlə oynasın. Kim necə istəyir, elə də başa düşsün. Rəqs edirəm, külürəm, ağlayıram, söz edirsiniz. Nə edim mən? Daşım bu qədər ağır olub düşüb başınıza. Mənim haqqımda nəsə yazmamışdan əvvəl, çönün ilk öncə özünüzə baxın. Görün, siz kimsiz? Sonra mənim haqqımda nəsə yazın. Yaxın günlərdə vətənimi, dövlətimi Qırğızıstanın paytaxtı Bişkek şəhərində Çingiz Aytmadovun Gün Var Əsrə Bərabər romanının mətbləri əsasında Manqurt tamaşası ilə dövlətimi layiqincə təmsil etdim. Qalibiyyətlə vətənimə qayıtdım. Uğurlarımı görüb paxıllıqdan susursuz. Amma nəsə görən kimi başlayırsınız tənqidlər yazmağa. Hamı məni sevmək məcburiyyətində deyil. Lakin heç kimin haqqı və hüququ yoxdur ki, mənim haqqımda təhqiramiz ifadələr yazsın. Şərəf və ləyaqətimi alçatsın. Həmin insanları mən Allahın məhkəməsində həvalə etmişəm.